Elə ikinci olaraq bilmək istəyərdik, elə dünən daha çox danışılan müzakirə, mübahisə yaradan məsələlərdən biri 6 ay mövzusu. Bu nə ilə bağlıdır, nəyə görə belə qərar verdi və bu qərar hansı bu sahədə bir yeniliyə inkişafa gətirib çıxara biləcək sizə? Aha, sualınıza görə təşəkkür edirəm. Qeyd etmək istəyirəm ki, 6 ay müddət onun üçün müəyyən olunub ki, COVID-19 ilə bağlı antisellərin sayı davamlı olaraq qanda qalmır. Optimal bir müddət 6 aydır və hətta tədqiqatlar göstərir ki, 4 ay belə aparılmış vaksinasiyanın effektivliyi azala bilər. Müəyyən dərəcədə qoruyuculuq effekti, yəni birinci və ikinci baza doza peyvənd alınandan sonra, lakin booster olunduqdan sonra bu Çində aparılmış bir tədqiqatın nəticəsini demək istəyirəm. Antitellərin miqdarı booster dozadan sonra 28 gün əvvəlki nisbətən hətta 6 dəfəyə qədər artıq olmuşdur. Bu, belə bir nəticə alınır ki, həqiqətən də booster dozadan sonra immunitet davamlı olaraq qorumaqda davam edir. Bu səbəbdən də optimal müddət məhz 6 ay götürülür. Hətta yəni 4 ay sonra, 5 ay sonra da belə peyvəndlənmə mümkündür.